Avropada yaşayan soydaşlarımız Ermənistanın təxribatına etiraz və Azərbaycan ortusuna dəstək məqsədi ilə aksiyalar keçirməkdə davam edirlər. Növbəti belə aksiya Belçikada Azərbaycanın bu ölkədəki səfirliyinin binası önündə baş tutub. Azərbaycanlıların dinç şəkildə keçirdiyi mitinqdə ermənilər təxribat törədib. Onlar aksiyada iştirak edən azərbaycanlılara daşlar atmağa başlayıblar. Hadisə zamanı bir neçə soydaşımız ciddi xəsarət alıb. Erməni təxribatçıları mitinqdə çəkiş yaratdıran Azərbaycanın Real televiziyasının əməkdaşı Xatira Sərdarqızına da xəsarət gətirib. Dünən iç açıcı bir vəziyyət değildi, amma eyni zamanda da demək istəyirəm ki, o daşların atılmasına rəmən bizimkilər ıı, daşların altında durdular. İçəri çox az insan girdi, əsas qadınları soxdular içəri. Heç bir kişi xeylağı girmədi. Girən qadınlar da pəncərədən qaşıb yenə qoşuldular və bizim tərəfdən bütün bu təxribatlara baxmayaraq Erməni tərəfinə qarşı heç bir şey uçmadı. Sözdən başqa heç bir şey getmədi bir e, nümayiş e, gözləyirik. Avropa mediyası da orada olmalıdır. Onlarla da danışacağıq. Azərbaycan da baş verənləri anlatacağıq, amma biz bir-birimizə dayaq buluruq, bəli. Bir-birimizi qorumağa çalışırıq indiki zamanda. E, xəsarət alanlara dəstək yolduruq ailələrinə, almayanları da qorumağa çalışırıq. Fransada yaşayan azərbaycanlılar isə Ermənistanın Parisdəki səfirliyinin qarşısında aksiya keçiriblər. Soydaşlarımız bu ölkənin silahlı qüvələrinin Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətində törətdiyi təxribata, eləcə də Erməni Daşnaktsutyun partiyasının və beynəlxalq səviyyədə terror təşkilatı kimi tanınan Asalanın ideoloji tərəfdarları və davamçıları olan gənc daşnaqlar fraksiyasının üzvlərinin Parisdəki səfərimizin qarşısında icazəsiz keçirdiləri aksiyaya və səfərin binasına qarşı etdikləri vandalizmə etiraz ediblər. Xatırladaq ki, iyulun 21-də Losanxelesdə Azərbaycan diasporunun üzvlərinin keçirdiyi dinc aksiya zamanı çoxsayda erməni soydaşlarımıza hücum edib.